İkinci Qarabağ müharibəsi zamanı hərbiçilərimizin döyüşdən kənar əsas problemi su çatışmamazlığı olub. Bu bütün cəbhə boyu yaşanıb. Əskərlərimiz 30-40 kilometrlik keçidlərdə silah sursat, zirehli jilet və başqa döyüş ləvazımatı ağır olduğundan kifayət qədər su ehtiyatı götürməyədilər. İgidlərimiz düşmənin dərin arxa cəhbəsində hərəkət etdiyindən təchizat və onlara su çatdırılma da əlbəttə mümkün olmayıb. Eyni zamanda həkimlərin dediyinə görə susuzluqdan qanın qatılaşmaması çox əskərimizin qanaxmadan həlak olmasının qarşısını alıb. Video Murovdağda çəkilib. Müharibənin 3-cü günü 32 əskərimiz ermənilərin Murovdakı postlarını artıq ələ keçiriblər. Vardeniz Ağdərə yolunu nəzarətə götürüblər. Onlar 3 günlük döyüşdən və ağır yollardan sonra nəhayət ki su tapıblar. Deməli 29 sentyabr 2020-ci il. Bir tərəf su tapmışıq. Bizim döyüşçülərimiz. Aynən 3-cü sutkada artıq susuz uyduq. 3 sutkanın tamamında axır ki su tapdıq. Çöplə də olsa baba dikirik. Temirov əl elə. Həki vətən sağ olsun. Vətən sağ olsun. İndi igidlərimiz yuxarıdan düşürlər yavaş-yavaş. İnşallah hər şey yaxşı olar. İç. 3 sutkanın yangısını çıxart. Vallahi